Alô? Carazar! Carazar! Pampalı. Allah sağ ol. Sen başına, hanım başına. Heyle nömrələrindən biraz zeyn fırsat nömrələrini qoyacağım adına klasifikə. Facebook'a qoyacağım. Allah haqqı. Qoyacağım adına klasifikə Facebook'a. Ondan sonra gedər xanımları cavab verir. Mən xəbərdarlıq edirəm. Hansı məzlisi qoyacağım Facebook'a. Bir nə yazacağım nömrə satılır, bu nömrə satılır. Bir nə yazacağım ki, nə bilim, bir mebel şəkli qoyacağım, lala foya qoyacağım. Qoy dəqiqədə bir zək gəlsin, bezsin. Ən gözəl fikir. Mənim qısasın. Nə bir mebel qoyacağım, yazacağım 500 manat, 200 manat əlimizdə satılır. Bundan nömrəsin. 2 dəqiqədən bir zək gəlin, onda bu bezməyə mabəs. Mən yatıbdım. Mi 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 eləyir. Təhlükəs. Buyurun. Salam. Ne? MMC? Buyur. Sen bana tez bana zehir vurursan. Öyle ev hediye etmeyi istiyorsan o kadar kirada kalan evsiz eşsiz insanlar var ki. Yetim yesirler pis gün. Şimdi pis insanlar var ki, dur bas bayrağı buradan. Bambulu. Mavi evi, benim evim de var, eşiğim de var. Git o ev olmayanlara ver, hele şey sen sen. Kiş. Ev hediyeleme isteyir. Unutulduğum zibilliğe. Ama test de zengeliyir. Koyun.